Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahimata. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ba'isi halaikin ecmain. Sallallahu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebel Gasimi Muhammed. وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين واللعنة على أعضائهم أجمعين من الآن إلى يوم الدين أما بعد بسم الله الرحمن الرحيم ولقد يسرنا القرآن للذكر فهل من مدكر صدق الله العلي العظيم İmam Hüseyin Ağa'nın özünün yar-ı ensarı hakkında salavat zikrediyor. İslam yolunda sabit kadem kalmamız hatırına, günahlarımızın bağışlanması hatırına, İmam-ı Zaman Eccelallahu Teala aleyhim pak ve mütehhel cemalına salavat hediye edeyim. Bəhsimiz Qur'an bəhsidir. Qur'an ki, Allah kitabıdır və Qur'anın özü demişkən La rayba fih hudən lil muttaqin. Heç kəsin şəkki və şübhəsi olmasın ki Qur'an Allah'dan qorxanları hidayet eləyəndir. Bir tək Allah'dan qorxmaq kifayət eləyər ki Allah bizi hidayet eləsin. Yəni nə qədər əməl eləyək, nə qədər zahiri ibadət eləyək, nə qədər səxavət göstərək, nə qədər elm oxuyaq, nə qədər yaxşılıq eləyək, əgər həqiqətdə Allahdan qorxmasaq ziyanımızadır. Həqiqət odur ki, Allahdan qorxmaq müsəlmanın hidayət yoludur. Və Qur'an-ı Kerim Qəmər suresi 17. ayədə buyurur Və ləqəd yəssərnəl Qur'anə ləzzikr fəhəl min muddəkir. Biz Qur'anı açıq aşkar şəkildə anlaqlı şəkildə nazil elədik. Qur'anı asanlaşdırdıq başa düşməkdən ötəri. Aya Qur'andan dərk eləyənlər varmı? Bu asanlığı hiss eləyənlər varmı? Allah Teala istəyir ki biz Qur'anı dərk eləyək. Qur'anı dərk eləyək, elm oxuyaq. Qur'anı dərk eləyək, sırat-ı müstəqimdə olaq. Qur'anı dərk eləyək, ibadət eləyək. Qur'anı dərk edərək haqq yoluna dəvət eləyək. Qur'anı dərk eləmək yəni nə demək? İstərdim biraz bu haqda söhbətimiz olsun. Qur'an və Qur'anı dərk eləmək.
Kur'an Allah kitabı, Kur'an insanları hidayet eləməkdən ötəri nazil olubdu. Gərək deyil bu insan Kur'anla ünsiyyət tutsun. Əgər insan Kur'anla ünsiyyət tutmasa necə hidayet ola bilər? Baxın ki Peygamber sallallahu aleyhi ve aleyh buyurub ki el-ğuraba'u arba'a. Gəriblər dört cürə ola. Gərib ki var, dostu olmaz, yəni bir qurbət ölkədə olar, orada qohumu olmaz, atası yox yanında, anası yox yanında, müdafiə eləyəni yox, heç kəsi yoxdur. Heç kəsi də tanımır. Peyğəmbər əleyhissalam buyurur ki, gəriblər dört cürə olar. Əl-qurabau fid-dunya arba'a. Dünyada gəriblər dört cürə olar, kimsəsizlər dört cürə olar, məzlumlar dört cürə olar. Onun birincisi Kur'anun fi cavfin zalim. Kur'an zalimin elindedir. Yani Kur'an'dan zalim ayet verir. Bədbəxtçilik olar. Şüreyhi Qazi əleyhillə'nə axırda İmam Hüseyin ağa üçün bu cür fitva verdi. İnnəl Hüseynə xaracə ən dini cəddih فَقْتُلُوهُ بِسَيْفِ اَب۪يهِ. Həqiqətən İmam-ı Hüseyin cəddi Peyğəmbərin dinindən çıxdı, mürtəd oldu, öldürün onu atasının qılıncı ilə. Və cəmaat da dedi ki, bu fətvanı Şüreyh-i Qazi verib. Amma az adam bildi ki, Şüreyh-i Qazi bu fətvanı İbn-i Ziyadın xoşuna gəlməkdən ötəri veribdi. Elə ki Qur'an zalim əlində oldu, va müsibətə. Deyir, ikincisi hansıdır? İkincisi, və məscidun fi nadi yawmin və məscidin fi nadi qawmin la yusalli fihi. Məsciddir ki, fəryad eləyər, orada namaz qılan olmaz. O məscid də qəribdir. Peyğəmbər əleyhissalam buyurur, qəriblər, kimsəsizlər, məzlumlar dünyada dörd cürə olar. Onlardan birincisi Qur'andır ki, zalimin əlində olar. Zalim Qur'andan ayə verər. İkincisi Allah evləri, məsciddərdir ki, gecə gündüz fəryad eləyər, amma o məsciddə namaz qılan olmaz. Qiyamətin günündə duracaq müsəlmanların üzünə o məsciddə. Üçüncüsü və mushafun fi beytin la yaqra fihi. Üçüncüsü yenə də Qur'andır. O Qur'an ki evdə Qur'an qabıya qoyulubdur. Qoyulubdur çaxçaya və heç vaxta açılmır. O Qur'an əsildir. Bir qiyamətin günündə o Qur'an gələr deyər Pərvərdigara. Ohkum beyni və beynə sahibi beyt. Pərvərdigar-ı aləm mənimlə bu evin sahibi arasında hökm eləcinə. Bu evin sahibi məni məhcur elədi, məni zindanı elədi. Qur'an ona görə nazil olmayıbdı ki, fəqət gəlin gedəndə gəlsünlər, desünlər ki, gəl keskinən Qur'anın altından. Və yaxud da Qur'an ona görə nazil olmayıbdı ki, fəqət and içəndən and içənə getirsin, Qur'anı öpsün, qoysun gözün üstünə, ondan sonra Qur'ana əl bassın. Qur'an ondan ötürü nazil olubdu ki, Hz. Peyğəmbər buyurur, hər kəs Qur'anı oxudu, Qur'an onu pis əməllərdən çəkindirmədi və yaxşı əməllərə dəvət eləmədi, o Qur'an oxuyanlardan sayılmır. Baxma cinan dodaqları Qur'an kəlamın zikr eləyir. وَيْلٌ لِمَنْ قَرَأَهَا بَيْنَ لَحْيَيْهِ. Vay olsun o Qur'an oxuyanların halına ki, oxuduğu Qur'an onu düzətmir. Yəni, Qur'anın ayələrində tədəbbür eləmir. Qur'anın ayələrini oxuyur, eşidir, amma qorxmur. Və ondan da ağırı oldu ki, heç Qur'anı oxumur. Qur'anı büküb atıb bir qırağa, Qur'an tozun içərisində, Qur'anın səhifələri varaqlanmır qiyamətin günündə qəriblərin cərgəsində şikayət eləyər. Dördüncüsü, və rəculun salihun mə qəvmin suin. Dördüncü qərib də, dördüncü məzlum da bir dənə salih kişidir, bir dənə mümin kişidir.
bir dənə abid kişidir, alim kişidir, cahillərin arasında yaşayır. Töhmət vururlar ona, böhtan atırlar ona, zülm eləyirlər ona. Deyir, qiyamətin günündə bu dörd cərgə qəriblərin cərgəsində olarlar, Allaha şikayət eləyərlər. İndi Qur'an oxuyan, Qur'anı o cür oxumalıdır ki, Qur'an qiyamətin günündə ondan şikayət eləməsin. Həzrət Peyğəmbəri Xudadan bir ayrı hədis vardır. Buyurub sallallahu aleyhi və aleyh, İza iltəbəsət əleykumul fitən qəqət illeylil muzlim fəaleykum bil Qur'an. Bir zaman gələr ki, fitnə o zamanı gecənin qaranlığından da çox öz əhatəsini alar. Əgər o fitnəli zamanə ilə üzbə-üz olsunuz, gecənin qaranlığından da zülmət bir zamanə sizi əhatə eləsə, onda Qur'anla yapışır. Məgər indi bizim zamanəmiz fitnəli zamanə deyilmi? Məgər bizim zamanəmiz qorxulu zamanə deyilmi? Bizim zamanəmiz fitnənin hakimiyyətdə olan zamanəsi deyilmi? Dünya fitnənin əlindən əziyyət çəkmirmi? Həzrət Peyğəmbər buyurur, əgər belə olsa, bu pis zamanə ilə, bu fitnə zamanə ilə üzbə-üz olsuz, fəaleykum bil Qur'an, onda Qur'anla möhkəm yapışın. فَإِنَّهُ شَافِعٌ مُشَفِّعٌ وَمَا حَلَّ مُصَدِّقٌ. Həqiqətən Qur'an onda sizə şəfa verər. Qur'anda şəfa vermə gücü var və Qur'anda düz məntiq var, doğru cavablar vardır. وَمَنْ جَعَلَ أَمَامَهُ قَادَهُ إِلَى الْجَنَّةِ. Hər kəs zamanənin çətinliyində, zamanənin nagahan qaranlıqlarında Qur'anı önündə qərar versə, Qur'anın ardıca getsə, cənnətə daxil olar. Və cəələ xəlfəhu və mən cəələ xəlfəhu saqəhu ilənlar. Və hər kəs Qur'anı arxasında qoysa, yəni Qur'anı arxa çevirsə, Qur'anı tərk eləsə, o fitnəli zamanədə öz bildiyi kimi hərəkət eləsə, onun yolu gedər cəhənnəmdə tamamlanar. Və huvə dəlilun ələ xeyri səbilun. Və Qur'an bir dənə Allah dəlilidir ki, xeyrxahlıq yolu ki, Allah yoludur, insanı o yola sövq edir. İndi buna biz rəayət eləməliyik. Qur'ana rəayət eləməliyik. Qur'an-ı Kerim özü İsra Suresi 85. ayədə buyurur, Və nunəzzilu minəl Qur'an ma huvə şəfaun və rəhmətun lilmü'mini. Allah-u Teala həzrətləri buyurur ki, biz Qur'anı nazil eləmişik. Səbəbini də deyir Allah-u Teala. Nə üçün nazil eləmişik? Biz Qur'anı nazil eləmişik ki, Qur'anda şəfa vardır. Qur'anda rəhmət vardır. Kimin üçün? Möminlər üçün, Qur'ana iman gətirənlər üçün. Məhz Qur'andır ki, insanları hidayət eləmək iqtidarındadır. Zəmanədə nə çətinlik olursa olsun, zamanədə nə müsibət olursa olsun, əgər həmən çətinliyin minvalında, həmən çətinliyin çərçivəsində Qur'ana müraciət olunsa, Qur'an onun məsələsini həll eləyər. Əfsuslar olsun ki, müraciət olunmur. Bu günləri dünya fəryad eləyir. Bu günləri dünya əziyyət çəkir. Bu günləri dünya nalə eləyir xəstəliklərin əlindən. Dünya fəryad eləyir müharibələrin əlindən. Yediyimiz zəhər, İçdiyimiz zəhər, utduğumuz hava zəhər, giydiyimiz libaslar hamısı zəhər, hamısı kimyəvi, hamısı bədənə zərərli. Nədən belə oldu? Nə üçün bu cür oldu? Çün Qur'ana müraciət olunmadı. Qur'anın sözünə qulaq asılmadı. Hətta müsəlman rəhbərləri belə, mən müsəlmanam, Qur'ana and içən tərzidə belə Qur'ana xəyanət elədi. Qur'anın düşmənlərinin yanında durdular. Matəmi İmamı Hüseyndir. İmam Hüseyn ağanın əzasına cəm olmuşuq. Məgər İmam Hüseyn ağa Qur'anın diri qalmağından ötəri şəhid olmadı mı? İmam Hüseyn ağanın özünün, yarı ənsabının haqqında ucalı salavaz zikir. Məgər İmam Hüseyn ağa Qur'anın diri qalmağından ötəri,
Kur'an'ın bərpa olmağından ötəri, Kur'an'ın bərqərar olmağından ötəri şəhid olmadı mı? Məgər İmam Hüseyn ağa bilmirdi mi? Xanım Zeynəbə cihad vacib deyil. İmam Hüseyn ağa bilmirdi ki, Əli Əsgər əleyhissəlama cihad vacib deyil. İmam Hüseyn ağa bilmirdi mi? Xanım Rüqeyya salamullahi əleyhaya, xanım Səkinəyə. İmam Hüseynin öz gözəl qızı Fatimə binti Hüseynə cihad vacib deyil idi. İmam Hüseyn ağa niyə onları Mədinədə tərk eləmədi? Niyə onları özü ilə Kərbəlaya gətirdi gəldi? Mömin, ondan ötürü ki, Qur'an təhlükədə olarsa, qoy Hüseynin özü və ailəsi təhlükədə olsun. Qur'an təhlükədə olmasın. Əgər Qur'an təhlükə ilə üz-üzə gələrsə, Qur'anı aradan aparmaq istəyərlərsə, Qur'ana qarşı müvəhhid olarlarsa, Qur'ana qarşı birlik eləyərlərsə, Qur'anı aradan aparmaq istəyərlərsə, ona İmam Hüseyn icazə verməz, öz namusu ilə cavab verər ona. Budur İmam Hüseyn ağanın əzası, budur İmam Hüseyn ağanın dəyəri, budur İmam Hüseyn ağanın misilsiz qəhrəmanlığı. Və illa əgər mümin müsəlman bundan maraqlanmaya, elə təbliğ eləyərlər, elə görkəm yaradarlar, elə hissi yaradarlar, elə aldadarlar bizi ki, yəni bizim əlimizdən ayrı bir iş gəlmir, güya biz elm oxumaq istəmirik, güya biz müasir zamanə ilə ayaqlaşmaq istəmirik, güya biz həyatın qayda qanunlarına riayət eləmək istəmirik. Elə kör-körana ya Hüseyn, va Hüseyn, ya Hüseyn, va Hüseyn, gərçi bu cür nə də ya Hüseyn, va Hüseyn deyənlər hazırlayıblar. Bu cürləri də var. Yəni kör-körana, nə olur olsun ya Hüseyn, va Hüseyn, Quran əldən getsə də, getməsə də, müsəlmanları qırsalar da, qırmasalar da, Quranı yandırsalar da, yandırmasalar da, mən hər il Məhərrəm Səfər ayında ya Hüseyn, va Hüseyn deyəcəm. Yəni bu kör-köranı ya Hüseyn, va Hüseyn, özü İmam Hüseyn əleyhissəlamı bir xəyanətdir. Məşhur sözdür, xoşdur desə oğul vay Əkbər anası Zeynəb. İmam Hüseyn ağanın dilindən deyilmi? Qur'an səlamət olsun, Əkbər nə lazımimdir? Xoşdur desə oğul vay Əkbər anası Zeynəb ki, bu günləri Əli Əkbər əleyhissəlamın günüdür. Kimdir Əli Əkbər əleyhissəlam? Elə oğlu hansı hədəflərdən ötürü qurban verərlər? Məyər İmam Hüseyn ağanın heç bala məhəbbəti yox idi, nəuzibillah, yoxsa İmam Hüseyn ağa çılğın adam idi, əstəğfurullah. Əsəbləşdi balalarını, hamısının qanına fətva verdi ki, gedin ölün. Nəuzibillah, İmam Hüseyndən uzaqdır, imamətdən uzaqdır bu fikir. İmam Hüseyn hamı ki balasını çox istəyir, milyard dəfə ondan çox balalarını istəyir. Çünki imamda hər şey kamildir. Hansı ata-ana ki balalarını çox istəyir, müqayisə olunmaz dərəcədə imam balasını çox istəyir. Və heç kəsin balası Əli Əkbər deyil. Heç kəsin balasında Əli Əkbərin gözəlliyi yoxdur. Deyirlər ki, Həzrət Peyğəmbəri Xuda sallallahu aleyhi və aleyhi görmək istəyənlər baxardılar Əli Əkbər əleyhissalama. Və Həzrət Peyğəmbər çox gözəl idi. Deməli, Əli Əkbər əleyhissalam da çox gözəl idi. Həzrət Peyğəmbər olduqca gözəl idi. O qədər gözəl idi Həzrət Peyğəmbər ki, bir gün səhabələr sual elədilər. Dedilər, ya Rəsulallah, Allah səni gözəl xəlq eləyib, ya Həzrəti Yusifi. Çün Allah Teala müzəkkərdə, yəni kişilər arasında Həzrəti Yusifdən gözəlini xəlq eləməyibdi. Dedilər, ya Rəsulallah, Allah səni gözəl xəlq eləyibdi, ya Həzrəti Yusifi, Həzrət Peyğəmbər əleyhissalam belə xoş cavab verir. Deyir, qardaşım Yusif məndən cəmallı idi. Yəni Allah Teala onu məndən gözəl xəlq eləyib. Amma məni də ondan şirin xəlq eləyibdi. Həzrət Peyğəmbərin belə bir cavabı var idi. Həzrət Peyğəmbər bu gözəlliyə malik idi. Şibhi Peyğəmbər Əli Əkbər də belə bir gözəl idi. İndi necə ata-ana öz gözəl oğluna, gözəl evladına libas giydirə, göndərə cəngi meydanına və bilə ki parça-parça ola, 10-15 dəqiqədən sonra nəşə ələ gəlməz. Bunu hansı ata-ana eləyər? Bunu hansı hədəflərin uğrunda eləyər? Bunu kim eləyər İmam Hüseyn kimi kişi? Hansı cürə oğlu Əli Əkbər kimi oğlu?
Neyin hedefinde? Kur'an'ın hedefinde. Kur'an'ın selamet kalmak hedefindeki 21. əsrdə biz Kur'an'ı düz oxuya. Düz məlumat alaq Kur'an'la. 21. əsrdə bundan sonra əgər ömürlər dünya qalarsa 22. əsrdə qiyamətin gününə qədər əsrlərdə müsəlmanlar aldanmaya, müsəlmanları zəlalətə aparmayalar. İmam Hüseyn çox bahalı bir ödəniş ödədi. Çox qiymətli bir ödəniş ödədi İmam Hüseyn ağa. Qur'an selamet olsun, Əkbər nə lazımdır? Xoşdur desə oğul, vay Əkbər anası Zeynəb. Yəni xoşdur İmam Hüseyn ağaya ki, Əli Əkbər şəhid olsun Qur'anın yolunda. Əli Əkbər parələnsin Qur'anın yolunda. Amma nə xoşdur İmam Hüseyn ağaya ki, bir nəfər qalxıb Qur'anı təhrif edə. Bununla barışmır İmam Hüseyn ağa. İmam Hüseyn ağanın şəxsiyyətinə təhqir dedilər, İmam Hüseyn ağa cavab vermədi. 60 il Əli ibn Əbi Talibə mənbərlərdə lənət oxundu. Onlar səbr elədilər, dözdülər, yəni şəxsiyyətlərini qurban elədilər. Amma bir dəfə qalxdılar ayağa ki, Qur'anı təhrif edəyələr, tuğyan eləyələr, Qur'anı yolundan sapdıralar, Qur'an yolun gedənləri azdıralar, tufan elədi İmam Hüseyn ağa. Fəryad elədi, kullu aləmin əvvəlindən axırına qədər öz qanı ilə Qur'an təhrif olunmaz sözün yazdı. Bu da İmam Hüseyn ağanın böyüklüyü. Deyir, o vaxt ki, Əli Əkbər ağa meydana daxil oldu və bu gecələrdə müstəhəbb idi, böyük fəziləti vardı, bir neçə dəqiqədə olsa, gerək zikri müsibət olunsun. Deyir, o vaxt ki, Əli Əkbər əleyhissalam meydana daxil oldu, baxdı qoşun bir-birinə, dedilər pərvərdigarı aləm, bundan görəsən hansı ürək daş, ürək qəmbər müharibə eləyə, kimin əli qalxar buna? Deyir, bu necə gündü tülüyü şəbiyelda eləyib. Şəbiyelda qaranlıq gecənin ən zülmət halıdır. Qaranlıq gecəni Yezidin qoşununa bənzədir. Gün gecənin qaranlığında parlayan Əli Əkbər əleyhissalamın cəmalıdır. Deyir, bu necə gündü tülüyü şəbiyelda eləyib. Aləmi nuri ruhi vadeyi tuba eləyib. Qalub eyrətdə ədu kim belə nəcva eləyib. Başladılar bir-birinin qulağına pıçıldamağa. Heyrətdə qaldılar. Qalub eyrətdə ədu bir belə nəcva eləyib. Dedilər Əkbərə hər kimsə tamaşa eləyib. Bəşər olmaz belə, Əkbərdir təcəlla eləyib. Əl-Həzər, Əl-Həzər ol türvəyi tərrarından ki, onun mübarək dəbilqələri arasından qara saçları gözəl cəmalına tökülmüşdü. Dedi, Həzər olsun bu cəmala baxmaqdan ki, ürəkləri paralayar. Əl-Həzər, Əl-Həzər ol türvəyi tərrarından, 100 min aşiq deli aviz idi hər tarında, 100 min nəfər fəda ola sənin saçılın bir telinə. 100 min aşiq deli aviz idi hər tarından, xərrə Musa səiqa pərtövü ruxsarından, budur İsa'ya verən dəmdəmi qoftarından, ki o da murdəyi sət saləni əhya eləyib. Onun paş nəfəsi idi ki, Həzrəti İsa 100 ilin ölüsünə deyirdi, qalx ayağa qalxırdı. Onun babalarının paş nəfəsi idi. Mişki ahuyi xütən qandan alan hasildir ki, buna aşıq olan taifə xuni dildir. Əfsuslar olsun ki, o günə Əli Əkbər əleyhissalamın aşıqları onun qanını tökməkdən ötəri yığışmışdılar. Ki buna aşıq olan taifə xuni dildir. Çehre Yusifdə olan hüsnü nə abi cildir. Pərdəyi İsməti Sədpavə Züleyxa eləyib. Ki bilirsiniz ki Züleyxa bir dənə Həzrəti Yusifin palçıqdan çəkilmiş şəkilini divarda görmüşdü, rüsva eləmişdi özünü. Bəs Əli Əkbər əleyhissalamı görənlər nə oldu? İmam Hüseyn ağanın bu balasını Munqaz ibn Mərrə adında zalim başından paraladı. Ki bugün Məhərrəm ayının 8-i məxsusdur Əli Əkbər əleyhissalama.
İmam Hüseyin ağa bir ses eşitdi meydanı Kərbəladan, cəngi meydanından ki Əli Əkbər ağanın sesiydi. Dedi ya əbəti ədrikni, ay atam tap məni. İmam Hüseyin ağa o halda gəldi yetişdi Əli Əkbər əleyhissalama ki bir qılınclar, nizələr göyə qalxıb yerə inirdi. Yəni parça-parça eləyirdilər Əli Əkbər əleyhissalamı. O halda İmam Hüseyin ağa gəldi, qoşunu dağıtdı və Əli Əkbər əleyhissalamın mübarək başını dizinin üstünə aldı. Deyir Əli Əkbər əleyhissalam axırıncı dəfə baxdı İmam Hüseyinə, dedi, atacan, bir səndən su istəyirəm, dedi, oğul su yoxdur, xəcalətliyəm. Dedi, ikincisi də məni ayaqlarımın altında dəfn eləyərsən. Vəsiyyət eləyərsən ki, mənim cəsədimi sənin ayağının altında dəfn eləsinlər. Deyir, İmam Hüseyin ağanın da məşhur sözü vardı Əli Əkbər haqqında. Dedi, oğul, səndən sonra dünyanın başına topraqlar olsun, üzüm tutdu Ömər Səədə. Dedi, Ömər Səəd, sən ki məndən bu balamın nəslini kestin, Allah sənin nəslini kestin. Bəlqatılan Həzrəti İmam Hüseyin, Tabəruz-i qiyamət, müdam-ı lənət başa. Alem niye bes olmadı bir an Əli Əkbər? Alem niye bes olmadı bir an Əli Əkbər? O gün ki seni saldılar addan Əli Əkbər. Aləm niyə bəs seni saldılar addan Əli Əkbər. Bu şiələrə kaş cəhənnəmdə yanıydı. Bu şiələrə kaş cəhənnəmdə yanıydı. Kibin cəhətini qanə boyanıydı. Çərxin qırman günündə bu dövrün dolanıydı. Dövdü bərvi ardılar ıdvan Əli Əkbər. Sabir
Ekber, alem niye bes? Beyer çavuş seda çeşdi olur cümle demal deyem olmadı bu il racinin evzası feral hem kismet ola kadrinde deşin nauha demal deyem bu çak gidi bal eli yaşmayan alem niye bes? ألا لعنة الله على القوم الظالمين فسيعلمون الذين أي منقلب ينقلبون إلهي مرحمة لهم بزس علينا نقاه بغشت بزدر آل أبايا يا الله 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 يا أرحم الراحمين يا أحكم الحاكمين يا غياث المستغيثين يا سلطان العيوب پروردگار عالم الذي که درگاه و قال خود ناامید سینمزه قیتر ما پروردگار عالم آمین دیان دلنری لالن درما پروردگار عالم زوانلارمزی یرین گوین بلا و خطاسندان حفظنا Aksakallarımızın vukarını artık eyle. Pervendigâr-ı âlem bizi dini İslam'da sabit kadem eyle. Hastelere şefa-i acil inayet eyle. Zindani olanları azad eyle. Müşkülde olanların müşkülün hellele. Evlad arzusunda olanlara sahih-i sağlam selamet evlad eta ele. Pervendigâr-ı âlem bize rahmelemeyenleri bize müsellet eleme. Kesbikarlığımıza bereket inayet eyle. Pervendigar alem belaları, hataları, hastalıkları milletin başı üzerinden reddele. Allah kalbilerimizi iman nuruyla münevver eyle. Cemi günahlarımızın üstünden ehv kalem çek. İmam-ı zamanın nazenin kalbin cemi şiyelerden razı ve hoşnut ele. İmam-ı zamanın zuhurun te'cil ele. İmam-ı zamanın zuhurunda olan maniyeleri aradan kaldır. İmam-ı zamanın hizmetçilerine bizleri hizmetçi karar ver. İmam-ı zamanı bizden razı sar. Pervendigâr-ı âlem ağanın mübarek vücudunu başımızın üzerinden ezgic eleme. Cemi dualarımızın kabuluna ucalı salavat zikredir.